Maşının heç bir problemi yoxdur. Yəni bir dənə kras keçindən başqa. O da ki elə başlı 100 manat eləyir. Hə, sən mənim behi at. Gedək bu baxı. Bir sən də at. Hə, Ayso, hə. Sən mənim behi at. Hə, Allah köməyin olsun. Çox sağ ol. Çox sağ ol. Gəl götürərsən. Yaxşı, sağ ol. Çox sağ ol. Samata baxı sən. Görmədiklər şeyə inanmalıyıq.